Adın ne de oğlum? Uruç. Uruç. Senin? Hüseyin. Mehmet. Baxım elindeki nedir? Mene getirmişsin onu. Tut mikrofonu. Orucun təxminən 9 yaşı var. Hüseyinin təxminən 8 yaşı var. Məhəmmədin təxminən 3 yaşı var. Sığınacağa düşmə tarixi 11-12 ay 2020-ci il. Sənədləri yoxdur. Məktəbə də gedə bilmirlər. İstərsən mi ananı, atanı axtarım, tapım? Ananı istəyərəm. Ananı. Xatırlayırsan ona oğlum? Adı nədir? Mətanət. Mətanət. Sizə necə baxırdı? Yaxşı. Bəs necə oldu ki, sizi parkda tapıblar da sizi, hə? Xeyr. Burada yazılıbdır. Uşaq evinin qarşısında, hə? Hə. Necə oldu ki, ora qoydu ana sizi? Necədi? Xalam dedi ki, neydi, onu sizə ora qoysunlar. Xalan gətirdi, qoydu ora? Hə, anama dedi, anam da qoydu ora. Xalan dedi ki, aparsın, qoy uşaq evinin qarşısına. O da gətirdi, qoydu. Bəs anaya demədiniz, getmə ayana. Biz etməmişik. Yatılı qoyub sizi? Yatarkən? Yox, yat. Axşam yat. Apardı bizi. Axşam 9-da apardı bizi. Dedi ki, bir yerə gedirik. Biz dedi, yara ara. Arda. Gəldi, çatdıq. Qoydu orada. Sonra gel. Bəs demədiniz ana getmə, arxasınca qaçmadınız? Yox, getmədi. Dedi ki, durun burada, gələcəm tez. Getdi, maşına mindi, getdi. İndi istəyirsən onu, axtarmaq o. Bəli. Nə çabuk, nə kolay. Vallahi bak, ben size açık deyirəm, ben bu verilişdən çok bezmişim. Ma inanın mənə ki, əziz tamaşaçılar, tam səmimi. Var ya, bəzi insanlar var, gündə siz eşidərsiniz, gedir sonra, yalanlar, yalanlar. Ama mən şəxsən, ruhən, mənən, fizikən deyə bilmərəm, ama mənən yorulmuşam. Bu nə da? Uşaq sən, mənim uşaqlarım Türkiyədə təhsil alırdı. İnanın mənə ki, mən dəli olmuşdum. Axıra hamı mənə deyirdi ki, səndə psixoloji sorunlar yaranacaqdı. Getdim uşaqlarımı götürdüm, gəldim. Atasının yanından, ha, hər gün danışıram, həftə sonu gedirəm. Necə uşağı gətirib uşaq evinin qarşısına qoya bilərsin? Sən anasan mı? Sanki də... Mars'dan gelmişim. İndicə məktubun bir cümləsini oxudum. Ey, bağışlayıram. Uşağını bağışlayan adam uşaq evinin də qarşısına qoyacaq. Zibilliyə də atacaq. Bloka da atacaq. Onların hislərini, həyəcanlarını. Siz üçünüz də çox güclü olacaqsınız. Yaxşı oxuyacaqsınız. Mən sizin indi tapıb onun, sizin sənətlərinizi tapım. Məktəbə gedib. Böyüyəndə kim olacaqsan? Polis. Sən çox ləyaqətli, vicdanlı, cəsur polis olacaqsan, mən inanıram. Sən? Hərbiçi. Hərbiçi? Ha? Bəli. Sən də bizim vətənimizi, torpaqlarımızı qoruyan qəhrəman oğullardan bir olacaqsan. Mənim balaca balam da doktor olsun, hə? Heç düşünməyib, amma onu da xoş gedəm xalası deyir ki, sən də doktor ol, insanlara şəfa ver. Hə? Onsuz da həkim olmaq istəyirdi. Həqiqətən, ay Allah, mən deməli onda ürəyini oxumuşam bunun.